Qədim sənət növləri içərisində xəttatlığın özünə məxsus yeri vardır. Hələ 10-12-ci əsrlərə təsadüf edilən xəttatlıq şərq aləmində və ölkəmizdə orta əsrlərdə meydana gəlmiş, əsrlər boyu müxtəlif mərhələlər keçmişdi. Bugün də biz elə bu qədim sənət ənənələrini qoruyub saxlayan və hələ də bu saf və ilahi sənəti ilə məşğul olan ömrünün 24 ilini bu sənətə həsr edən xəttat Zaur bəylə həmsöhbət olduq. Hazırda Əlyazmalar İnstitutunda şöbə müdür vəzifəsində işləyən Zaur Orucovun əl işləri bir çox məscid və türbələri bəzəyir. Keçmiş Sovet ölkələrində bu sənəti dərindən bilən şəxs kimi, onun Zaqatalanın Çökək məscidindəki ərəbcə yazıları, Qəbələ şəhər məscidindəki bədii tərtibatını və digərlərini misal göstərmək olar. Bizim mədəniyyətimizə xas olan bir xətt növü var. Bu da qarğı qələmlə, qamışla yazılan xətt növləridir. Burada hüsn xətt deyilir. Hüsn xətt öz daxilində növlərinə ona da qələm adı veriblər. 6 qələm qəbul görülür. Onun da xaricində yenə şeirdə, ədəbiyyatda, miniatürdə istifadə olunan və yaxud da kitabələrdə istifadə olunan xətt növləri də məşhurlaşmışdır. Tarixdən günümüzə qədər gəlib çatmışdır. Hüsnxətlə yanaşı kaliqrafiya dediyimiz bir sənət də mövcuddur. Bu sənətə Avropalılar ruhun həndəsəsi adını veriblər. Ustad bizə əlif hərfi ilə örnək verdi. Bugün kaliqrafiya sənəti adınla müəyyən latın hərflərindən adlar yazılır və yaxud da şuarlar yazılır, gözəl kəlamlar yazılır. O dövrdə də xəttatlıq sənəti sırf bu məqsədə xidmət edirdik. O dövrdə qarğı qələmlərlə müqəddəs kəlamlar yazıldığına görə o qələmləri belə atmazdılar. Ziyarətə gedən zəvvarlara verərdilər ki, müqəddəs torpağa aparsınlar. Qamış qələmin yonqarlarına atmayıblar. Onları ömürlərin axırına qədər yığıblar. Belə vəsiyyət edirlərmiş ki, o yonqarları mən öldükdə onu yandırın, onun suyumu onunla qızdırın və o suyla məni yuyun və külünü də qəbrimə dökün. Azərbaycanda da xəttatlıq sənətinin ən yüksək zirvəsinə çatmasına dair yazılı sübutlar var. O cümlədən də Azərbaycanın şimal-qərb bölgəsinə aid bizim bir tala xətti deyildiyimiz bir xətt növü var. Onu vaxtı ilə Dağıstan xətti deyə qələmə alırdılar. O əslində tala xəttidir. Yəni Azərbaycana məxsusi xətti. O bölgənin yerinə Zaqatalanın tala kəndinə xas yazı növüdür. Bu sənətə başlayan şagird ilk olaraq ədəb və ərkanı öyrənməlidir. Maraqlı olan bir sualımız da var idi. Necə olur ki, 400-500 yaşı olan əlyazmalar qorunub salamat günümüzə qədər gəlib çata bilir? Bugün əlyazma kitablarına insan əlinin toxunulmaması arzu olunur ki, əldəki yağlar cücüləri dəvət edir, cücülər zərər verir və yaxud da oksidlənmə dediyimiz o degenerasiya prosesi baş verir. Ancaq təcrübə onu göstərir ki, əl dəyilməyən kitab, əl dəyilən kitaba görə daha tez xarab olur. Necə ki, tamaşaçılarımıza da maraqlı olar, insan yaşamayan ev daha tez xarab olur. Deməli, burada bir ruhdan söhbət açılır. Əsərə bir ruh verilməlidir. Ruh verildiyində dirçələcək. Necə ki, Qarabağda nümunəsini gördük. İndi dirçəlməyə başladı. Niyə? Çünki ruhun sahibləri gəlib ora. Müsahibim bu sənətin ölkəmizdə təşəkkülündən və onun olan sifarişlərin daha çox hansı sahə üzrə olduğundan da danışdı. Bizdən arzu olunan kimsə gözəl sevdiyi bir sözü evində tablo şəklində yazır, ora asır və yaxud da bugünkü abidələrimizdə, məscidlər olsun, muzey olsun və yaxud da tarixi memarlıq abidələrimiz üçün daha çox istifadə olunur yazılar. Xəttat həmçinin deyir ki, bu sənətdə mənəm-mənəmlik etmə. Çünki sənə bu yazını yazmağa şərait yaradan Rəbbindir. Etdiyin işin sahibi var. Bu sənət həmçinin stres və həyəcandan uzaq olmağı tövsiyə edir. Çünki yazarkən əl titrəməməli və gözəl, səliqəli yazılmalıdır. Müsahibim sonda bizə xəttatlığa aid yazı nümunələri də göstərdi.